Bəzi avtomobillərdə dövlət qeydiyyat nişanı ön buferin sağ və ya sol tərəfinə vurulur. Əslində istehsalçı şirkət nömrə üçün yeri müəyyən etsə də sürücülər dövlət qeydiyyat nişanını başqa istiqamətə vururlar. Qanunvericiliklə bu qadağan deyil. Çünki qaydalar nömrənin ön və arxa buferin üstünə vurulmasını tələb edir. Amma buferin hansı hissəsinə vurulması məsələsi qanunda öz əksini tapmır. Bəs sürücülər niyə belə edir? Avtosfer Azının araşdırmasına görə kamera və radarlar avtomobilin sağ və solunda yerləşən qeydiyyat nişanlarını bəzən tam oxuya bilmir. Bəs hüquqi cəhətdən bu necə tənzimlənməlidir? Məsələ ilə bağlı Avtosfer Az açıqlama verən ekspert Elməddin Muradlı bildirib ki, bu məsələdə qanunvericilikdə boşluq var. Nəqliyyat vasitələrinin dövlət nömrə nişanlarının avtomobilin üzərinə bərkidilməsi ilə bağlı konkret standart yoxdur. Yəni konkret bir qayda müəyyən edilməyib ki, nömrə avtomobilin hansı hissəsində olmalıdır. Qanunvericiliyin tələbi, dövlət standartının tələbi ondan ibarətdir. Dövlət nömrə nişanları aydın şəkildə görsənməlidir. Hərflər oxunmalıdır. AZ nişanı görünməlidir. Bayraq olmalıdır. Yəni standart bundan ibarətdir və qanunvericinin tələbinə görə nəqliyyat vasitəsinin ön və arxa hissəsində nömrə görünməlidir, vurulmalıdır. Sürücü nömrənin təmiz saxlanılmasına borçludur. Ekspert deyir ki, adətən bu cür avtomobillərdə dövlət nömrə nişanları tez-tez sıradan çıxır. Nömrə standartları ilə bağlı, məsəl üçün, deyək ki, istehsalçı zavod kvadrat nömrə müəyyənləşdirir ön hissəyə. Baxırsınız ki, bir sürücü gedib ora uzun nömrə vurur və yaxud da uzun nömrə müəyyənləşdirib gedir kvadrat vurur. Yəni, bunların hamısının qaydaları düşünürəm ki, standartlarda müəyyənləşdirilməlidir. Sürücülər də bundan sui-istifadə etməməlidirlər. Düzdür, hal-hazır ki, boşluqda sürücüyə hər hansı bir cərimə yazmaq olmaz. Amma, baxın, sürücü nömrənin yerini dəyişir. Bərkidilmə yəni, normal olmur birinci, çünki zavod başqa yer nəzərdə tutur. Sürücü onu buferin sağına və yaxud da soluna yapışdırır. Bəziləri radardan, kamera cərməsindən yayınmağa çalışır. Yəni, onların düşüncəsinə görə bu haradasa effekt verir. Amma mən bunu tam araşdırmışam, elə bir gücdə effekti yoxdur. Təklik hallarda ola bilər ki, kamera və yaxud da radar hansısa nömrəni hansısa formada oxuya bilməsin. Amma yanaşma dəyişilməlidir və standartda da, qanunda da hər şey dəqiqliklə göstərilməlidir. Nömrə yerində olmadıqda anlayışının biz Milli Məclis tərəfindən verilməsini gözləyirik və yer deyəndə nəyi nəzərdə tutulursa, bu artıq bilinməlidir. Elməddin Muradlı hesab edir ki, sürücülər bu cür məsələlərdə diqqətli olsalar yaxşıdır. Nömrə konkret avtomobilin hansı hissəsində, hansı bucaq altında, hansı santimetrdə, hansı dərinlikdə, hansı hündürlükdə olmalıdır, bunlar qeyd olunmayıb. Yəni, məntiqlə biz düşünsək, görərik ki, nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanlarından biri yerində olmadıqda, qanunda belə bir anlayış var. Bu cümlə əgər yazılıbsa, biz o yeri müəyyənləşdirməliyik ki, yerində olmadıqda deyəndə biz nəyi nəzərdə tuturuq? Yəni, qanun burada konkret olaraq nəyin üzərinə gedir? Yerində olmadıqda. Məsələn, biz məntiqlə yanaşsaq, belə başa düşülür ki, avtomobilin istehsalçı zavod tərəfindən ön hissəsində nömrə yeri müəyyənləşdirir. Yəni, biz qanunun hərfi mənasına baxsaq, yer ora nəzərdə tutulur. Deməli, sürücü nömrəni sağa və sola vurursa, qayda pozur. Yəni, hərfi mənada yanaşsaq, bu belədir. Arxada da həmçinin. Qeyd edək ki, sürücülər qanunda olan bu boşluğu fürsət kimi dəyərləndirməsə daha məqsədə uyğun olar. Nərmin Əkbər, Avtosfer Az.